Paytaxtla yanaşı bölgələrdə də Qurban Bayramı ilə əlaqədar bayram namazı qılınıb. Əməkdaşımız Emin Vagifoğlu Qubadan xəbər verir. Ölkəmizin hər yerində olduğu kimi, Quba rayonunda da Qurban Bayramı ilə əlaqədar bayram namazı qılınıb, dualar edilib. Daha sonra sakinlər bir-birlərini bayram münasibəti ilə təbrik ediblər. Bütün bizi dinləyənləri, bizi eşidənləri, bütün bacı və qardaşlarımızı səmimi qəlbdən təbrik edirəm. Hər bir evə xoşbəxtlik arzulayıram. Bütün xəstələrimizə, məxsusən qazılarımıza Allahdan şifaya cinayət arzulayıram və şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qurban bayramına dair hökmlərə və şəri qaydalara əsasən qurban kəsmək Məkkədə həc ziyarətini icra edən zəvvarlara vacib buyurulub. Digər yerlərdə isə maddi imkanı olan adamların qurban kəsməsi bəyənilən əməldir. Qurbanlıq kəsiləndə də ədalətlə insan hərəkət etməlidir. Bu ayda qurban, bu bayramda qurban kəsilməlidir. Savabdır ki, imkan olanlar qurban kəssinlər və ehtiyacı olan ailələrə qurbanlıq göndərsinlər. Emin Vagifoğlu, İlkanə Vagifqızı, Space Xəbər, Quba.